Gecə saat 00:30 radələrində Babək prospektində Mercedes markalı 99CA956 dövlət nömrə nişanlı avtomobil çuxura düşüb. Hadisənin hansı şəraitdə baş verdiyi barədə dəqiq məlumat yoxdur. Hadisə şahidləri deyir ki, qazılan çuxur ətrafında təhlükəsizlik tədbirləri görülmədiyi üçün sürücü yolun qazılan hissəsini görməyib. Hadisə yerindən çəkilmiş foto və videoları sizə təqdim edirik. Xatırladaq ki, bir müddət əvvəl də yaxınlıqda belə bir qəza baş vermişdi.